Dövlətimizin başçısı 33-cü Paris Yay Olimpiya oyunlarında qazanılan yüksək nailiyyətlərə və Azərbaycan idmanının inkişafında xidmətlərinə görə təltif olunan Azərbaycan idmançılarına və onların məşqçilərinə ordenləri təqdim etdi. Azərbaycan Milli Olimpiya komandası üzvlərinin təltif edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən təltif olunurlar. Maqamedxan Maqamedov 3-cü dərəcəli vətənə xidmətə görə ordeni. Georgi Mirşvildişvili 3-cü dərəcəli vətənə xidmətə görə ordeni. Həsrət Cəfərov 3-cü dərəcəli vətənə xidmətə görə ordeni. Alfonso Dominguez, 2-ci dərəcəli vətənə xidmətə görə. Qaşım Maqamedov, 2-ci dərəcəli vətənə xidmətə görə ordeni. Elxan Məmmədov, Şöhrət Ordeni. Richard Trautman, Şöhrət Ordeni. Tərlan Həsənov, 1-ci dərəcəli vətənə xidmətə görə. Zəlim Qaçoyev, Şöhrət Ordeni. Və Hidayət Heydərov, Şöhrət Ordeni.